Bir əlində şəhid atasının, digər əlində qəzada itirdiyi anasının fotosu. Bu dəhşətli mənzərə anasının dəfnində çəkilib. Çox ağır mənzərədir. Şəhid mayor Rəhim Hüseynovun xanımına əmanət övladları. İndi boynu bükük qalıblar. Qeyd edək ki, mayor Rəhim Hüseynov ötən il oktyabrın 20-sində Qubadlı döyüşləri zamanı şəhid olub. İkinci Fəxri Xiyabanda dəfn olunub. O, ölümündən sonra Qarabağ ordeni, vətən uğrunda Cəbrayılın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Rəhim Hüseynov və Günel Ələsgərovanın 3 az yaşlı övladı olub.